21 yaşında vefat etmiş kızımın adına çok büyük zahmetle açtığımız Nigar Klinikasının qanunsuz şəkildə tanıdılmasıdır. Şahbazova Arzu, həyat yoldaşının şəxsi həkimi olduğu Aqil Əliyevin adından onların 2016-cı ildə qurduqları klinikanı talan edilməsindən şikayətçidir. Şikayətçi 1-ci vitse prezident Mehriban Əliyevaya müraciət edərək talanın başında İlham Məmmədovun olduğunu iddia edir. Mən Şahbazova Arzu Məmməd qızı Azərbaycanın vitse prezidenti Mehriban xanım Əliyevaya müraciət edirəm. 6 ildən çoxdur haqqı tapdanan bir qadın olaraq. Müraciətimin səbəbi təməli akademik Aqil Əliyev tərəfindən qoyulan şirkətlərdə İlham Almazoğlu Məmmədovun bir qrup dəstə ilə illərdir etdiyi qanunsuzluqlardır. 2011-2014-cü illərdən dövlət və özəl banklardan kredit adı ilə mənimsənilən küllü miqdarda pullardır. Bütün bunlarla barışmadığımız üçün 2016-cı ildə 21 yaşında vəfat etmiş qızımın adına çox böyük zəhmətlə açdığımız Nigar Klinikasının qanunsuz şəkildə tanıdılmasıdır. Mehriban xanım, mənim sizə müraciətimin əsas səbəbi bütün qanunsuzluqların İlqar Aqil oğlu Əliyev adı altında edilməsidir. Mənim yoldaşım 2007-2014-cü illərdə İlqar Əliyevin şəxsi həkimi olub. İlqar Əliyev nəinki dövlət əmlakılı. Heç bir şəxsin haqqını tapdalamağa qadir bir insan deyildir. Bütün qanunsuzluqların, mənimsənən milyonların təşkilatçısı və səbəbkarı İlham Almazoğlu Məmmədovdur. Çox təəssüflər olsun ki, faklar, rüşvətxor məmurlar üzündən indiyə qədər qanunu araşdırılmayıb. Mənə görə, vətəndaşın qanunu şikayətini qəbul etməyən, vətəndaşın talehinə biganə, qanunsuz qərarlar çıxaran məhkəmələr dövlətçiliyə xidmət etmir. Mehriban xanım, sizdən övlad acısı yaşamış, 6 ildir hüquqları tapdalan bir ana olaraq xahiş edirəm. Ailəmə qarşı məqsədli, şər, böhtan xarakterli məhkəmə iddialarına qanunu baxılsın. İlqar Aqiloğlu Əliyevin adı altında İlham Almazoğlu Məmmədovun qanunsuzluqlarına son qoyulsun. Mehriban xanım, uca Allah sizə və Azərbaycan xalqıma yar olsun. Mehriban xanım, uca Allah həmişə yardımcınız olsun.